Qarlı, şaxtalı hava şəraiti olursa, yollarda sürüşmə ehtimalı artır deyə sürücülər şəxsi avtomobildən mümkün qədər az istifadə etməlidirlər. Belə hava şəraitində ictimai nəqliyyatdan istifadəyə üstünlük verilməlidir. Bunu Reala Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov bildirib. Sürücülər diqqətli olmalı və şəxsi avtomobillərdən istifadədən imtina etməlidirlər. Xüsusi olaraq səhər saatlarından ictimai nəqliyyatdan istifadəyə üstünlük verilməli və belə hava şəraitində nəqliyyat vasitəsini idarə etmək uyğunlaşan sürücülərin hərəkətinə şərait yaradılmalıdır. Sözsüz ki, peşəkar sürücülər belə hava şəraitində sürəti minimuma indirir, ara məsafəsini normadan artıq saxlayır, enişli, yoxuşlu və ya sərt döngələrdə əylə sisteminə istifadə etmədən sürətlər qutusunun köməyi ilə avtomobilin hərəkətə gətirilməsi, dayandırılması prosesi həyata keçirilir. Eyni zamanda yol boyu qoyulmuş texniki vasitələrin tələblərinə, yol nişanlarının tələblərinə uyğun hərəkət edir. Və idarə etmədən diqqət yayına bilməz. Yol və meteoroloji şərait nəzərə almaqla nəqliyyat vasitəsi elə idarə edilməlidir ki, hərəkət istiqamətində hər hansı bir təhlükə yaranarsa, sürücü bu təhlükə ilə toqquşmanın qarşısını ala bilsin və hava şəraitindən asılı olmayaraq sürücülər idarə etdiyi nəqliyyat vasitələrinin dövlət nömrə nişanlarının və işıq cihazlarının təmiz saxlanmasına fikir verməlidir. Unutmayaq ki, belə hava şəraitində təkərlər, onların protektorlarının qalınlığı mövsümə uyğun və standartın tələblərinə uyğun olması da tövsiyə edilir.